Hazırda Türkiye iqtisadi müharibənin içindədir. Axaras xəbər verir ki, bu sözləri Türkiyənin Maliyyə Naziri Barat Albayrak deyib. Stat, biz bu iqtisadi savaşdan millət və dövlət olaraq birlikdə qalib çıxacağıq. Bu addımlara qarşı bizim də hazırladığımız bir plan var. Bütün tədbirləri görmüşük. Lirəyə qarşı yürüdülən bu siyasət aşkar hücumdur. Ölkəmizin ABŞ lideri tərəfindən hədəfə alındığı aydın görünür. Ancaq hər şeyin öhdəsindən gələcəyik.